Amma dil belədir ki, dilin xüsusiyyəti budur ki, bir-iki xislət yox. Dillə bütün içdə olan pis xislətlər özünü dildə göstərir. Bütün. Gözdə bir ikisi, qulaqda bir ikisi, bədən üzvlərində bir ikisi. Amma dil elədir ki, bütün içdə olan mənfiliklər dildə gəlib özünü göstərməlidir. Odur ki, dillə mübarizə aparan, yəni dil artıq danışmaqla bütün xislətlərlə mübarizə aparır. Məsələn, sən gözləyirsən ki, mən həsədimi ifadə eləməyim. Məsələn, hiss eləmişəm ki, 5 nəfərə qarşı mənim ürəyimdə həsəd var. Nəzarət edirəm ki, onlardan pis danışmayım. Birdən gördün, təkəbbür gəldi, dildə özünü çıxardı. Birdən gördün, tamahkarlıq gəldi. Birdən yəni içdə olan nə ki pis xüsusiyyətlər var, hamısı özünü dildə biruzə verir. Deməli biz dilimizə nəzarət etməklə bütün pisliklərlə mübarizə aparırıq. Bütün pisliklərlə. Dil çox balacadır, özü də avtomatik bir də görsən çıxartdı. Özdə ahənginin də rolu var. Keçən dəfə dedim, salamdan salama fərq var. Qiyamətdə bunların hamısını hesab kitab eləyəcəklər. O ki, deyir sənə, o salam, o var oldu, neçə dənə o oldu orada. O nəyə görə idi? Bursu da adam idi bu da, niyə o? Salam, necəsən? Nə idi səbəb? O salamın ahəngi nə qədər uzatdın, nə qədər qısatdın, çox şeylərdən xəbər verir. Bir necən salam. Bir necə salam, niyə belə oldu? Salam, salam, niyə belə oldu? Valla, bu bir alimi yuxuda görülür, deyirlər, burada belə şeylərlə məşğul olurlar qiyamətdə. İşləri, gücləri yoxdur, oturublar orada mələklər. İşləri, gücləri budur ki, sən neynirsən, sənlə məşğuldurlar. Başqa nə işi var onların? Onlar oturub elə sənə baxır ki, gördün, burada niyə uzatdın, burada niyə qısatdın, burada niyə belə elədin? Qiyamətdə də özünə təqdim edirlər. Sənin səhvləri və dildə nitqdə olan günah, xüsusiyyətlər bütün içdə olan xislətləri üzə çıxardır, aşkar eləyir. Üzə çıxardır. Ən rahat nəzarət yolu sükutdur dilə. Ən rahat yolu budur. Tam üzərində deyəmirəm, bir dənə şey deyim ki, indiyəcən. Adətən, məsələn, dillə hikmət sahibi olan Loğman deyir ki, danışmaq gümüşdürsə, susmaq qızıldır, məsələn. Yaxud da deyirlər ki, ən böyük ibadətlərdən biri sükutdur, danışmamaqdır. Bunu çox deyirlər. Amma mən bir dənə hədis deyim Məhəmməd Səccad əleyhissalamdan və sözümü tamamlayayım. Bu hədisə qısa şərh deyib sözümü tamamlayıram, qısa şərhlə. Gəldiyim İmam Səccad əleyhissalamdan biri soruşdu ki, danışmaq üstündür ya sükut? Buyurdu ki, həm sükutun afəti var, həm danışmağın. Həm sükutun bərəkəti var, həm danışmağın. Afət yəni müşkülü, problemi, pisliyi. Adam dedi ki, hər ikisinin afətini çıxsaq, sükutun da, danışmağın da pisliyini çıxsaq, hansı üstündür? İmam Səccad əleyhissalam buyurdu ki, əlbəttə ki, danışmaq üstündür. Əlbəttə ki, danışmaq üstündür. Əlbəttə danışmaq üstündür. Və burada bunu nəyə deyəcəkdim? Bizim dinimizlə bağlı səhv baxışlardan biri budur ki, biz səhv baxırıq, bir cəhətdən səhv baxışımız bundadır ki, biz elə görürük ki, din bizi passiv olmağa dəvət eləyir. Necə? Bəzi hökmlər biz elə çatdırırıq cəmaata ki, elə başa düşülür ki, din həmişə deyir ki, bunu eləmə, bundan özünü qoru, bundan çəkin. Məsələn, xanımlara deyirsən, hicab nə üçün də özünü qorumaq üçün? Falan şey niyə eləmə özünü qorumaq üçün? Amma sən deyə bilərsən ki, məsələn, həmin o hicablıya deyə bilərsən ki, hicab giyin ki, başqalarına rəhm eləyəsən. Necə yəni rəhm? Başqa qadınlara rəhm eləyəsən ki, onları rəqabətə çəkmirsən. Qadınlar arasında rəqabət əsasən nədir? Qızılda, gümüşdə, paltarda filanda xeyli adama rəhm eləyirsən örtünməklə ki, rəqabətdən azad olurlar. İkincisi, sən kişilərə rəhm eləyirsən, çünki kişilər bu mövzuda zəif tərəfdir. Yadda saxlayın, cinsi mövzuda özünə hakim olmaqda qadın kişidən güclüdür, bu bir mənalıdır.
Kur'an da deyir ki, sen sözü nazil eləmin ki, ürəyində xəstəliyi olanlar sizə meylin, yəni rəhm eləyin onlara. Rəhm eləyin, incə məsələlərə Kur'an toxunur. Biri var deyəsən, özünü qorumaq üçün icab kim? Biri var nə ki, rəhm eləmək üçün, başqalarına mərhəmət göstərmək üçün. Bəzilədi ki, qərbdə cəmat elə üzr istəyirəm, çılpaq gəzir, heç kəs də baxmır. Bilirsiniz, bu nə zaman dəyər kəs bilir. Ailə anlayışı varsa, xəyanət anlayışı varsa, onda bəli, kişiləri cəzb edir. Bir şeydir ki, ailə anlayışı olmadı, xəyanət olmadı, onda hə, biz belə bir cəmiyyət olmaq istəyiriksə, onda hə, açıq-saçıqlıq diqqət cəlb eləməyəcək. Yox, ailə müqəddəsliyində qalacaqsa, dəyərlər qalacaqsa, xəyanətin anlamı qalacaqsa, onda gərək qadın rəhm eləsin kişilərə ki, örtünmə buna vacib bir məsələdir. Sözüm budur ki, əleyhissalam bundan başlamır ki, möminlər sükut eləyirlər, möminlər danışmazlar. Deyir ki, danışıqları dürüstdür, danışıqları düzdür. İmam Səccad əleyhissalam budur ki, peyğəmbərlər danışmaq üçün gəliblər, sükut üçün yox. Din bizi fəal olmağa çağırır, pasiv olmağa yox. Bəli, dində özünü qoruma hissəsi var. Filan şeylərdən özünü qoru. Amma biz adətən dindən danışanda ancaq onları deyirik. Demirik ki, fəal ol, aktiv ol, cəmiyyətə fayda ver, başqalarına xeyir ver, bunu demirik. Və sükut haqqında hədislər nədir? Sükut haqqında hədislər mənim kimi aşağı səviyyəli adamlar üçün. Deyirsən, danışanda xarab edirsən, danışmasan yaxşıdır. Deyir, danışa bilmirsən, danışma. Məşhur tamaşada deyir. Sən danışa bilmirsən, danışma. O da mənim kimlərə deyir ki, danışa bilmirsən, danışma, sakit ol. Amma yox, düz danışacaqsansa, əlbəttə danışmaq sükutdan yaxşıdır. Hədisə baxın, İmam Səccad buyurur, deyir, sükut, danışığın sükutdan üstünlüyünə bu kifayət eləyir ki, sükutun fəzilətini sözlə demək olur, danışmağın fəzilətini sükutla yox. Deyir, məsələn deyir, sükut qızıldır. Necə oldu bunu dedik də, sözlə dedik. Deməli, sükutu tərif eləmək sözlə mümkün olur. Söz olmasa sükut təriflənməz. Amma danışmamaqla danışmağın fəzilətini bildirmək olmur. Ona görə də danışmağın fəziləti çoxdur. Və bir söz deyim sizə, insanın 10% eybi olsa, 90% müsbət xüsusiyyəti olsa, mütləq o pis xüsusiyyətlər 10% olsa da, hər bir sözünə sirayət eləyəcək. Hələli salam ki, deyim, məntiqumus səvab. Bunların bütün sözləri savabdır, yəni düzdür, dürüstdür. Ondan xəbər verir ki, bunların içində pisliyi qalmayıb. Pisliyi qalmayıb. Çünki o pisliyi bir dənə də olsa, mütləq bütün danışıqlarına sirayət eləyəcək. Bütün yaxşı işlərin içində də o 1% gəlib zəhər qatacaq. Çalışaq ki, dilimizə nəzarət eləyib Ramazan ayında. Qəzavət ən ağır işdir. Qazilər deyir ki, səhv qəzavət eləsə, səhvən səhv qəzavət eləsə də cəzasını alacaq qazi. Qazi cəzasını alacaq. Xətad eləsə, kiməsə günahsıza cəza versə, cəzasını alacaq. Biz bilirsiniz nə qədər insanlar haqqında hakimliyə eləyirik, qəzavət eləyirik. Otururuq burada bir deyirik, o filan kəs filan adamdır. Çox ağır bir şeydir ki, kimin zeynindəsə bir başqası haqqında bir fikir formalaşdırırıq öz qəzavətlərimizlə. Çalışaq ki, insanlar haqqında rahat qəzavət eləməyək. Çox rahat olub adamları kafir çıxartmaq. Sosial şəbəkədə görürsən, ikisi də eyni əqidədə olan adamlar da bir-birini təkfir eləyir. 2 vur 2 olub, filan, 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 bəs bu kafirdir və səlam bunun. Hər şeyə lənət oxuyur, təqqir elə, filan elə. Bu çox ağır şeydir, çox. Təqvalıların xüsusiyyəti budur, məntiq, qohumuz, səbab, dillərinə nəzarət eləyərlər. Düz danışarlar, dürüst danışarlar. Ruhiyyələr dildə özünü göstərdi. Qorxaq adamla məşvərət eləmə, çünki qorxaqlığı sözünə də sirayət eləyir. Müxtəlif xəstəliklər var, yoluxucu. Məsələn, hepatit hansı vasitə ilə keçir, filan xəstəliyi necə keçir? Mənəvi xəstəliklər də sözlə keçir. Sözlə keçir. Odur ki, bəzi adamla oturursan, sənə də bədvin eləyir. Adam var ki, gəldisə, bir alim deyir ki, mən deyir, bəzi adamlar var ki, görürəm ağzını açmaq, siz dilini necəsin, zarafat edirəm, nəsə söz salıram, hə, nə var, nə yox, başqa nə var, nə yox, bir zarafatla filanla istəyirəm, çıxın, geçsin. Çünki otursa danışmağa, vəssalam. Bütün dünyanın dərdlərini ötürəcək sənə. Belədir.
Ona göre korunun. Bəzi adamlar için zarafat bir qala funksiyasını daşıyır. Bəzi adamlar var, zarafat vasitəsilə öz nuraniyyətini gizlədirlər. Öz daxili dünyasını koruyurlar. Görürsünüz, bəzi adamlar var ki, zarafatla öz böyüklüyünü gizlədirlər. Aleyhisselam da belə idi. Ciddi söz danışmağa adam yok idi, ona göre zarafat edirdi. Dediler ki, zarafatçıldır, buna vəzifə vermək olmaz. Bizə qaşqabaqlı lazımdır, qamçını götürsün əlinə, düşsün cəmatın canına. Vəssalam, sözüm bu qədər. Birinci xüsusiyyət haqqında danışdıq, Həmmam xütbəsində buyurur, məntiquhumus səvab. Danışıqları düz olar, dürüst olar və Ramazan ayı ki islah ayıdır. Özünüzü islaha başlamaq istəyirsinizsə, bu gündən burada oturanların hər biri desin ki, nədənsə başlamaq lazımdır da, nədənsə başlamaq. Deyin ki, dilimə nəzarət eləyəcəm, 3 dənə şeyə fikir verin. Nə deyirəm? Necə deyirəm və niyə deyirəm? Bu süzgəcdən keçirdim.